Salam, hər vaxtınız xeyir olsun. Real intervyu efirdədir. Studiyada qonağım millət vəkili Ceyhun Məmmədovdur. Ceyhun müəllim, xoş gördük sizi. Xoş gördük. Və artıq ikinci ildir ki, əsrarəngiz Şuşada beynəlxalq forum keçirilir. Beynəlxalq media nümayəndələri Azərbaycana gəlir, Şuşada bu tədbirə qatılırlar. Təbii ki, beynəlxalq forumun azad ərazidə, azad Şuşada keçirilməsinin də bəlli çalarları var, öz yəni rəmzi mənası var. Bu o deməkdir ki, Azərbaycan həqiqətləri həm də beynəlxalq ictimaiyyətə daha dolğun, daha dəqiq çatdırılması baxımından da biz bunu müsbət dəyərləndirə bilərik. Forumda həm də Prezident İlham Əliyev də çıxış etdi. O çıxışı zamanı çox mühüm məsələlərə toxundu və mən onun toxunduğu bir məsələ ilə bağlı sizin fikrinizi almaq istərdim. Orada o belə bir fikir işlətdi ki, Cənubi Qafqazla bağlı, Cənubi Qafqaz regionuna gəldikdə deyə bilərəm ki, biz tarixi transformasiyanın şahidiyik, tarixi siyasi dəyişikliklər baş verir. Ona görə də mən elə sizdən soruşmaq istərdim ki, həmin dəyişiklikləri necə analiz etmək olar? Öncə düşünürəm, qeyd etmək lazımdır. Əslində, siz bu məsələyə toxundunuz. Aha. Bugün Şuşa bir çox mühüm beynəlxalq tədbirlərə ev sahibliyi edən bir məkana çevrilibdir. Tədbirin Şuşada keçirilməsi çox önəmlidir. Bugün dünya mətbuatı, Azərbaycan mətbuatı Şuşadan danışır və cənab prezidentin mesajlarını da Şuşadan alır. Bunun çox böyük əhəmiyyəti var. Və artıq mən özüm də bir neçə gün bundan əvvəl bir neçə dəfə Şuşada olmuşam və dəfələrlə görürük ki, Şuşa demək olar ki, hər gün bu və ya digər formada həm yerli, həm də beynəlxalq tədbirlərə ev sahibliyi edir. Və bunun bir çox mənası var, önəmi var. Birinci, baxın, yəni mən ən çox nəyi müşahidə edirəm? İnsanlar nə deyirlər? Deyirlər ki, biz televiziyada görmüşdük, amma gözümüzlə gəldik, gördük. Yəni, Füzulidə havalimanından enirlər və ya Bakıdan yola düşərkən gözləri ilə o vəhşilikləri görürlər. Və bunu məqsədli şəkildə baş verməsi çox önəmlidir ki, biri var, biz danışırıq, göstəririk, amma biri də var, həmin o insanlar gəlirlər, görürlər, özləri çəkirlər və işıqlandırırlar. Təbii ki, onların əlində həm də media resursları var ki, bununla dünya ictimaiyyətinə daha rahat çıxa bilirlər və dolğun informasiyanı, dəqiq informasiyanı çatdıra bilirlər. Tamamilə doğrudur, çünki bu vəhşiliyin miqyası o qədər böyükdür ki, ora gedən hər kəs həmən o təəssüf hissini mütləq yaşamalıdır. Yəni, gözü ilə o vəhşiliyi görəndə əksəriyyəti onu çəkir, bəzən telefondan çəkirlər və əlbəttə ki, onlar artıq gələcəkdə bu məsələləri daha aydın və dəqiq formada çatdıra biləcəklər. İkinci bir məsələ isə, bugün Şuşanın ümumiyyətlə işğaldan azad olunmuş ərazilərin cənab prezidentin rəhbərliyi ilə çox sürətli bir formada təmir olunmasıdır. Və görüşdə də qonaqlar dedi, baxın, artıq Şuşada bir neçə otel var, Şuşada asan xidmət var, Şuşada məscid təmir olundu, tikilir, kilsə təmir olunur. Yəni, çoxlu sayda yeni xəstəxana tikilir. Yəni, Şuşaya daxil olan insan da Şuşada bir o ağır durumu görür. Ermənilərin vəhşiliyini görür. Digər tərəfdən isə cənab prezidentin rəhbərliyi ilə Azərbaycanın həyata keçirdiyi böyük quruculuq və abadlıq işlərini həm Füzulidə, həm Şuşada və digər ərazilərdə. Suala gəldikdə isə həqiqətən də bugün Cənubi Qafqaz yeni bir reallığa daxil olub və bu reallığı cənab prezidentin rəhbərliyi ilə Azərbaycan yaradıbdır. Əslində, böyük güclərin, əslində, bir çox qərb dövlətlərinin əsas hədəfi və məqsədi bu torpaqların davamlı olaraq işğalda qalması və ona görə də bizə hər zaman deyirdilər ki, siz müharibə edə bilməzsiniz, siz işğalla barışmalısınız. Və biz təkcə Ermənistanla döyüşmədik, biz həm müharibə meydanında bu döyüşü apardıq, ən önəmlisi isə informasiya müharibəsində biz qalib gəldik və biz 30-a yaxın cənab prezidentin həmən o müsahibələrini yaxşı xatırlayırıq. Bəzən o jurnalistlər özlərini, kinlərini gizlədə bilmirdilər. Müstəntiq kimi apararaq bizi nədəsə ittiham etməyə çalışırdılar. Və o mənada, anlamda bugün Qafqazda yeni bir reallıq yaranıb. Çoxlarının arzusu ürəyində qalıb. Onlar Ermənistanın gücləndirilməsi üçün
daim qələbəsinin təmin olunması üçün addımları atırdılar. Amma Azərbaycan bütün bu onların cəhdlərinin qarşısını alaraq Cənubi Qafqazda yeni bir reallıq yaratdı və bugün Cənubi Qafqazın mərkəzi Azərbaycandır və hər zaman Cənab Prezidentin qeyd etdiyi kimi də Azərbaycanın razılığı olmadan bölgədə heç bir addım atıla bilməz və heç bir plan həyata keçirilə bilməz. Bugün bütün məsələlər Azərbaycanın razılığı ilə həyata keçirilir və yeni reallıq ondan ibarətdir ki, bugün Azərbaycan qalib xalqdır, Azərbaycan sülh istəyir, Azərbaycan sülhün şərtlərini beynəlxalq hüquqa əsasən diktə edir və bunun üçün də səyindən çalışır. Bir tərəfdə Azərbaycan var, səmimi, sözümüz imzamızdır deyən onun prezidenti, digər tərəfdə isə yalancı, saxtakar Ermənistan, hansı ki, Cənab Prezident çox gözəl bir formada qeyd etdi, Böyük Britaniyaya gedib görüşdən imtina edən, digər tərəfdən isə müxtəlif platformalarda sülhdən və konstitusiyanın dəyişdirilməsindən bəli, biz buna hazırıq. Dəm vuran Ermənistan və bir daha özlərini ifşa etdilər və o mənada bəli, yeni bir mərhələdir, bu mərhələyə biz hazırıq. Bugün biz çox ciddi layihələri həyata keçiririk, biz qonşularımızla münasibətlərimizi inkişaf etdiririk. Burada çox məsələlər var, Rusiya ilə münasibətlər. Baxın, Ermənistanın münasibətləri, Azərbaycanın münasibətləri, İranla bizim münasibətlərimiz, Türkiyə ilə bizim əməkdaşlığımız, Türkiyənin bölgədə adının çəkilməsini istəməyən qüvvələr bugün artıq Türkiyənin bölgəmizdə olması ilə barışıblar. Bugün Azərbaycan-Türkiyə birliyi var, Şuşa bəyannaməsi var və digər məsələlər var. Ona görə bu yeni bir mərhələdir. Bu yeni mərhələdə güclənən Azərbaycan var, şərtləri diktə edən Azərbaycan var, qazını satan var, beynəlxalq müstəvidə ədalətsizliklə qarşı mübarizə aparan, ədalətsizliyə qarşı vuruşan xalqların yanında olan, vicdanlı, yəni sözünü tutan Azərbaycan. Bir tərəfdə isə bütün dünyanın diriltməyə çalışdığı, ayağa qaldırmağa çalışdığı, əslində isə yıxılan Ermənistan var. Doğru. Cihan müəllim, elə yeri gəlmişkən, Cənab Prezident çıxışı zamanı orada belə bir ifadədə işlətdi ki, ənənəvi ittifaqlar bir qədər zəifli və yeni əməkdaşlıq formatları meydana gəlib. İstərdim ki, bunun alt qatını tamaşaçılara izah edək. Əslində burada nə ifadə olunub? Əslində, yəni bu uzun müddətdir Cənab Prezident tərəfindən həm də həyata keçirilən bir siyasətdir. Söhbət nədən gedir? Orada yekunda da Türk Dövlətləri Təşkilatı ilə bağlı bir sual verildi. Yəni, bölgə dövlətlərinin əməkdaşlığı, xüsusilə də Türk Dövlətləri Təşkilatı çərçivəsində əməkdaşlıq. Bu, Azərbaycanın məqsədli seçimidir. Yəni, hələ 2009-cu ildə Cənab Prezident uzaq görən bir formada bu prosesləri görərək başlatdı və bugün bu proseslərin önündə gedən Cənab Prezidentdir, Azərbaycan xalqıdır və Şuşada keçirilən zirvələrdə də, Azərbaycan edilən səfərlərdə də bunu görürük. Burada məsələnin mahiyyəti nədir? Artıq biz qəbul etsələr də, etməsələr də qərbdə bir çöküşü görürük. Və qərb təşkilatlarının da artıq səmərəsizliyini açıq aydın. Heç bir işə yaramadığı. Bəli, yəni artıq sözdə, ancaq sənəddə deyə bilərik. Təbii, yəni təbii. Bunlar saxtakardılar, bunlar yalancıdılar, bunlar qərəzlidirlər. Dezinformasiyanı yaymağın başında onların media qurumları dururlar və uzun illər Azərbaycana qarşı bunu etdilər, həyata keçirdilər, günahsız olduğumuz halda bizi günahkar çıxartmağa çalışdılar və o mənada, baxın, yəni Avropa Parlament Assambleyası olsun, Avropa İttifaqı olsun. Baxın, NATO-nun özünün daxilində nə qədər anlaşılmazlıqlar var, nə qədər çatlar var. Artıq proses ona gedir ki, dövlətlər yavaş-yavaş bu qurumlardan uzaqlaşacaqlar və bu qurumların ən böyük dövlətləri arasında bir söz birliyi yoxdur. Fransa bir məsələni deyir, Almaniya bir sözü deyir və o mənada bu çöküş özünü göstərir ki, artıq bu beynəlxalq təşkilatlar tənəzzülə doğru gedir. Bunun günahkarı kimdir? Özləridir. Özlərinin ədalətsiz siyasətləridir, qərəzli siyasətləridir. Biz Avropa təsisatları ilə əməkdaşlıqda maraqlıydıq.
və çox istəyirdi ki, Avropa təşkilatları ilə əməkdaşlıq edək. Türkiyə də istəyirdi. Nə etdilər? Bizə qarşı ancaq qərəzsiz, qərəzli, ədalətli ikili standart ortaya qoydular. Biz nə üçün ATƏT-ə inanmalıyıq? 30 il inandıq. Özlərin yaxşı aparsalar, prosesə tövbə versələr, yenə əməkdaşlıq edərdik. Amma bu quruma ehtiyac yoxdur artıq. Çünki özlərini inşa etdilər. Və Avropa, yəni Parlament Assambleyası yığışırlar ora, deputatların mütləq əksəriyyəti. Qərəzli qətnamələr qəbul edirlər Azərbaycana qarşı. O mənada, yəni bugün yeni bir reallıq var. Dünya nizamı pozulur və yeni dünya nizamının da qurulması məsələsi ağırlı gedir. Artıq biz bir qütüblü dünyadan iki qütüblü ölkə dünyaya doğru addımlayırıq və o mənada bugün ən doğrusu regional əməkdaşlıqdır. Türk Dövlətləri Təşkilatında çərçivəsində birliyin və həmrəyliyin qorunması və möhkəmləndirilməsi. Cənab Prezident də hətta bu barədə də toxundu Türk Dövlətləri Təşkilatının birliyinə və eyni zamanda milli ideya məsələsindən də istərdim toxunaq, çünki bu ilin fevralında inaqurasiya mərasimində Cənab Prezident parlamentdəki çıxışı zamanı milli ideya məsələsinə xüsusilə toxundu, çünki bu hər birimiz üçün çox önəmlidir. Bizim gələcək nəslimiz üçün də milli ideyanın formalaşdırılması, onun cəmiyyətə təqdim edilməsi həm də bizdən asılıdır. Bu istiqamətdə biz daha hansı addımlar atmalıyıq? Çünki biraz öncə də siz Qərbin ikili yanaşmasından danışdınız və təbii ki, Qərb heç bir zaman istəməz ki, Azərbaycanda milli birlik olsun, milli dəyərlər olsun, milli ideya daha müstəqil, daha kreativ formalaşdırılsın. Hər halda onlar bunu təbii ki, istəməzlər və biz dəfələrlə də Qərb siyasətinin əks siyasət yürütdüyünün şahidi olmuşuq. İstərdim bu barədə də danışaq, çünki bu da çox mühüm bir məsələdir. Bu çox aktual və önəmli bir məsələdir və bunun üzərində çox uzun müddət müzakirələr aparmaq olar. Yəni, biz qələbəmizə necə nail olduq? Həmin o milli ideyalar nəticəsində, vətənpərvər ruhu nəticəsində, Cənab Prezidentin hər zaman qeyd etdiyi kimi 2003-cü ildə yetişən nəsil, hansı ki, milli ideologiya ilə, milli mənəvi dəyərlərə, vətənpərvərliyə sadiq ruhla bu prosesə qoşuldular. Qərbin bizdən istədiyi nədir? Qərb nə istəyir? Qərbin, yəni indi bəzən o bizdə də bəziləri qərbi bir ideal quruluş kimi, sistem kimi, dəyərlər kimi təqdim etmək istəyirlər. Qərb nə təbliğ edir? Hakimiyyət dəyişikliyinə çalışır. Gənclərimizin beyinlərini qarışdırırlar. Qloballaşma deyirik. Qloballaşma gördük nə baş verdi. Bütün ərəb ölkələrinin çoxunu məhv elədilər. Suriyada nə baş verdi, Liviyada nə baş verdi, insanları küçələrə çıxartdılar və o ölkələrin özündə nə baş verdi. Və bugün bizə LGBT-nin bir dəyər kimi, üzr istəyirəm, təbliğ etməyə çalışırlar. Bizi qınayırlar ki, siz onlara niyə şərait yaratmırsınız, siz niyə imkan vermişsiniz? Hansı dəyərlərdən söhbət gedir, hansı ənənələrdən söhbət gedir? Onların məqsədi yalnız milli dönük, milli qopuq, vətən mövqeyindən, vətən sevgisindən uzaq olan gəncliyin yetişdirilməsidir və eyni zamanda qərbin o dırnaq arası dəyərləri ilə öyünən, ona xalqı səsləyən bir nəslin yetişdirilməsidir. Universal gəncliyin yetişdirilməsidir. Hansı ki, o öz milli mənəvi dəyərlərindən uzaqlaşıb, öz ənənələrindən uzaqlaşıbdır və bugün bunu məqsədli şəkildə media, və müxtəlif vasitələr vasitəsilə həyata keçirilir. Bizim isə xilasımız tarixi özünü dəkdədir, öz milli kimliyinə sahib çıxmaqdadır. Bugün bizlə bir almanın, ingilisin fərqi bizim dəyərlərimizdədir. Dəyərlərimiz bizim kökümüzdür. Bu kök nə qədər güclü olsa, biz o qədər güclü olacaq. Amma bu kök olmasa, dərində olmasa istənilən bir külək həmin bu olan nə var hamısını özü ilə bərabər aparacaq. Və o mənada, yəni bugün bu istiqamətdə işlərin getməsi, yəni bizim milli mənəvi dəyərlərin qorunmasıdır, ənənələrin qorunmasıdır, tarixdən nəticə çıxarılmasıdır. Çünki tarixdən nəticə çıxarmayan xalqları tarix dəfələrlə tarix boyu cəzalandırıb. Ona görə də bu mənada,
Yəni milli kimliyimizi qorumaq, hansı ki bu siyasəti ulu öndər həyata keçirdi, cənab prezident davam etdirir. Bəli, biz qərbdən müasir texnologiyaları, inkişafı götürə bilərik. Amma biz qərbdən yalancı medianı nümunə götürə bilmərik, əxlaqsızlığı nümunə götürə bilmərik. Dezinformasiyanı nümunə götürə bilmərik. Baxın, indi konfransın adı da, forumun adı da yaxşı fikirləşilmişdi. 30 il çox ərzində aktual məsələdir, Fransanın o yaramaz prezidenti Azərbaycan jurnalisti ilə onun müsahibəsinə baxın, danışdıqlarına baxın. Yəni 30 il ərzində Ermənistanın törətdiklərinə reaksiya verməyən adam indi gəlib bizə dərs keçir, bizə deyir ki, siz müharibə eləmişsiniz, torpağınızı azad eləmişsiniz. Get beynəlxalq hüquqa bax, doğru. Get xəritəyə bax, gör bu torpaqlar kimin torpağıdır. Doğru. Cəhəm əmin, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Ətraflı diskusiyaya görə. Belə xatırladım ki, efirdə qonağım millət vəkili Ceyhun Məmmədov idi. Biz Ceyhun müəllimlə Şuşada keçirilən beynəlxalq forum barədə danışdıq.